Fikret Koca, yaş o yaş deyil ki. Sən mənim ən əziz sirrim, istəyim, sən mənim ən acı həqiqətimsən. İtmiş gəncliyimdən sonra gətirən sən mənim ikinci məhəbbətimsən. Yaş o yaş deyil ki, yolunu kəsim. Yaş o yaş deyil ki, açım qəlbimi, təzədən başlayım, barışım, küsüm 17 yaşında cavanlar kimi. Yaş o yaş deyil ki, səni izləyim, özümü odlara toxuyum yenə. Durub saatlarla vədə gözləyim, görənlər, bilənlər nə desin mənə? Səni hər görəndə çaşıram düzü, hamı mənə baxıb gülür elə bir, dilimi dişləyib demirəm sözü, yaş o yaş deyil ki, hayıf ki deyil.